Aziz izleyicilerim, bugün size Yeni Ramana'da, Mutapalasa'da, magistral yola yakın, düz metaforun yakınlığında, iki sot torpağın içinde olan, 6 otaklı, 200 kvadrat metre olan yaşayışını bu güzel evi size təqdim edirəm. Əzizlerim, ev, yani ne vaxtı yaşayışlı evdi, ama yani, belə təz evdi de, yani belə çok köhnə köşə deyil. Çok güzel evdi, benim çok hoşuma geldi. Yəqin ki, zövqlərimiz üstü şöyle, qiyməti de normaldır. Qiyməti 125 min manatdır. Real alıcı üçün razılaşma evi həsrətinə olacaq. Sənədi paket qubca. Evin də torpağın da qubcası var. Buyurun sizi evdən tanış edeyim. Bu birinci mərtəbədə qonaq otağıdır. Evin hər tərəfi cütbaşla inşa olunub. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Baxın, qapının, pləkənlərin materialına baxanda bilinir ki, keyfiyyətlidir. İstilik sistemi kombini, qaz, işıq, su daimidir, mərkəzi kanalizasiyada. Bu sanuzer, bu ədəbxana. Çox vaxt özünə tikilmişdir, hamısı ayrı-ayrı qoyur. Sanuzer ədəbxana ayrı-ayrı qoyur. Yenə burada birinci mərtəbədə bir qoca otağı, mən bu birinci mərtəbədə olan zaldan başqa otağa qoca otağı deyirəm. Burada kladovka, ləkənin altında əlaqlı şeyləri yığmaq üçün beləcə bir otaq var. Bu materialları ləkən çox işləyir. İkinci mərtəbədə 4 dənə yataq otaq bəzilər. Bir yataq otağı. İkinci yataq otağı, maşallah otağın böyrünə baxın bir. Buradan əzizlərim. Buradan əzizlərim koridora çıxış. Yəni ikinci mərtəbədən balkona çıxış. Yenə bir yataq otağı. Üçüncü yataq otağı. Bu ikinci mərtəbə üçün yenə sanuzel. Bu isə 4-cü yataq otağı. Qeyd etdiyim ki, evin qiyməti 125 min manat. Real alıcı üçün endirim olacaq evi əsrətinə təcili əlimiyyatda satılan evdir. Kim alsa Allah xeyrini versin.